Fövqəladə Hallar Nazirliyinin Cənub Regional Dövlət Yanğın Nəzarət Xidməti Lənkəranda dənli və texniki bitkilərin, meşələrin yanğın təhlükəsizliyi mövzusunda regional seminar müşavirə keçirib. Tədbirdə rayon icra hakimiyyətləri, bələdiyyə, meşə mühafizəsi və bərpası müəssisələri, fermer təsərrüfatlarının nümayəndələri iştirak edib. Yığıncaqda taxıl yığımına və ot tədarükünə hazırlıq, dənli bitkilərin yetişmə və məhsul yığımı dövründə yanğın təhlükəsizliyi ilə əlaqədar qarşıda duran vəzifələr müzakirə olunub. Həmçinin meşə və meşə zolaqlarında yanğın təhlükəsizliyinin təmin olunması ilə əlaqədar müvafiq təşkilatlar qarşısında məsələlər qaldırılıb. Seminarın sonunda Fövqəladə Hallar Nazirliyinin fəaliyyətinin əks etdirən video çax nümayiş olunub.